Bəzi analar stres və təşvişlə mübarizə üçün az miqdarda meyxoş edən göbələk dozalarından istifadə edir. Həkimlər isə bu tendensiyanın təhlükəli olduğunu bildirir. 30 mindən çox izləyicisi olan Moms on Mushrooms adlı Instagram hesabında istifadəçilər göbələklərin psixi sağlamlıqlarını yaxşılaşdırdığını iddia edir. Səhiyyə rəsmiləri isə bu əsəb sakitləşdirici maddələrin sağlamlıq üçün risklərindən narahatdır. Məşhur mikrodozlama mütəxəssisi olan Van de Plasche müəllifi olduğu The Microdose Diet proqramında əsəb sakitləşdirici göbələklərin az miqdarda qəbulun anaları sakitləşdirdiyindən, emosional dayanıqlığını artırdığından və hətta doğuşdan sonrakı depressiyanı idarə etməyə kömək edə biləcəyindən bəhs edib. O qeyd edib ki, mikrodozlama həmçinin analarda emosional və psixi sağlamlığı yaxşılaşdırır, yaradıcı düşüncə və problem həll etmə qabiliyyətini artırır, klimaksın psixoloji və fizioloji simptomlarını idarə etməyə kömək edir. Pensilvaniyadakı Karon müalicə mərkəzinin baş həkimi Dr. Adam Scioli mikrodozlamanın səhiyyə mütəxəssisləri tərəfindən qəbul edilən bir təcrübə olmadığını deyib. Bu bitkilərdən istifadə qanunla tənzimlənmədiyi üçün xanımların qaydalardan yayılma halları nəzərə çarpır. Standartlaşdırılmayan və qanunla tənzimlənməyən nələri isə qəbul etmək isə son dərəcə təhlükəli ola bilər, deyə Scioli xəbərdarlıq edib. Scioli stres və təşvişlə mübarizə üçün kifayət qədər beynəlxalq səhiyyə normalarına uyğun təbii tərkibli preparatlardan tibb müalicələrinin olduğunu da xatırladıb.